Azərbaycanda tanınmış ilahiyyatçının içki məclisindən fotosu müzakirələrə səbəb olub. Unikal Ork xəbər verir ki, İçəri Şəhər Cümə Məscidi Dini İcmasının sədri ilahiyyatçı Hacı Surxay Həsənlinin iştirak etdiyi məclisdən foto paylaşılıb. Fotodan görünür ki, ilahiyyatçının qonaq olduğu stolda spirtli içki var. Məsələ ilə bağlı Hacı Surxayla əlaqə saxlanılıb. O sözü gedən iddialara cavab verib. Mənə atılan böhtana cavab verirəm. Biz ailəvi dostumuzun evində olanda bu sulardan istifadə etmişik. Mən 7 yaşından Quran oxuyuram. Ömrümdə bir gün də olsa içki məclisində oturmamışam. Bunu mən möminlər üçün yazıram ki, suizən olmasınlar. Məsələ ilə bağlı bizim Yol Info-ya açıqlama verən ilahiyyatçı Elşad Miri, Quran-ı Kərimdə spirtli içkini içməyə görə cəzanın olmadığını bildirib. İlahiyyatçının spirtli içki məclisində iştirak etməsini müzakirə edən şəxslər dini düşüncədən yoxsuldular. İslam peyğəmbəri bütpərəslərlə, Allaha ortaq qoşan şəxslərlə bir yerdə oturub, onlara haqqı çatdırırdı. Halbuki Allaha şərik qoşmaq ən böyük günahdır. Amma Quran-ı Kərimdə spirtli içki içməyə görə cəza yoxdur. Ona görə də biz kimi içki məclisində olan şəxs haqqında fətva verək.